Hörmətli izləyicilər, növbəti otelimiz Kirman Leodiki otelidir. Lobisi. İndi biz bunun ərazisi və otaqlarına danışacağıq. Kirman Leodiki oteli. Çox möhtəşəm bir ərazisi var. Kirman Leodiki otelinin Junior Suite otağı 30 kvadrat metrdir. Mənzərəsi çox möhtəşəm ərazisi var. Здесь вот бассейн, видите, внизу, да, так красиво покрашено. Bu gördüyünüz kimi Leodiki'dan görsənən Arikanda'dır, Kirman Arikanda. Oranın misafirləri bura keçə bilər. Hətta içkilərdən də istifadə edə bilər, ərazisindən istifadə edə bilər. Burada əsasən böyüklər, yalnız Arikanda isə daha çox uşaqlara uyğundur. Uşaqların akvaparkı Arikanda'da, böyüklərinki isə Leodiki'dadır. Kirman Leodiki otelinin ərazisi, bar hissəsi. Gün ərzində gördüyünüz kimi belə qarsınlar sizlərə daha sürətli xidmət göstərirlər. Görürsünüz, çox məhsəşəndir. Uşaqların əyləncəsi üçün hər bir şey təşkil olunur. Görürsünüz, özləri burada gül əkirlər və gülə öz adlarını qeyd edirlər. Çox möhtəşəm ərazisi var. İdman hissəsi gördüyünüz kimi açıq havada aerobikar, pilates. Hər gün burada aktivistlər gelir. Deyərdim ki, hər kəs bu oteldə əylənir. Uşaqların ərazisi. Onu da qeyd edim ki, çox təmiz oteldir. Bu entertainment. Görürsünüz nə qədər burada gün ərzində demək olar bütün saatlarda entertainmentlər var. Yəni ki, əyləncələr var. Beach barı və dənizə gedən Бар относящийся к Леодики, к Ариканде, можно пользоваться барами без проблем. Дениз бөлгесі, сахили gördüğünüz kimi, biraz uzaktan çekilen taşlıktı, yalnız içerisi kumdu. Gördüğünüz kimi çok səliqəli, çok ferah. Burada gün ərzində şirniyyatlardan əldə edə bilərsiniz. Təbii ki, tam ödənişsizdir otelin qonaqlarına, oteldə gecələyən hər bir kəsə. Burada içkilər, kofe, hər bir şey, çay.